Burada insanlar oldukça istiqanlıdırlar. Böyüklü, kiçikli hər birinin üzündə təbəssüm görəcəksiniz. Bu ölkənin kişiləri Avropanın ən xəyanətkərləri hesab edilir. Sizinlə bu dəfəki səyahətimiz Adriatik dənizinin sahillərinədir. Söhbət Adriatik sahillərinin incisi sayılan Montenegro'dan gedir. Montenegro, keçmiş Yugoslaviya tərkibində ömür çürüdən dövlətlərdəndir. 2006-cı ildə isə müstəqilliklərini qazanırlar. Buna qədər ölkə Serbiya və Montenegro adlandırılırdı. Paytaxtı, şəhər ətrafı mənasını verən Podgoritsadır. Hazırda ən çox xarici investisiyaların yatırım edildiyi ölkələrdəndir. 2025-ci ilə qədər Montenegro'nun Avropa Birliyinə üzv olacağı bildirilir. Ölkədə ən işlək valyuta avrodur. Kirayə evlər isə olduqca bahadır. Burada iş adamları üçün çox münbit şərait var. İş adamları burada çox asanlıqla şirkət aça bilərlər. Hətta Montenegro'da kiçik bir şirkət açmaqla burada daimi yaşamaq da mümkündür. İnsanlar öz aralarında Montenegro və İngilis dillərində danışırlar. Ölkənin ərazisi 13.000 kvadrat kilometrdir. Azərbaycandan 6 dəfə kiçik bir əraziyə sahibdir. Buradakı çimərliklər olduqca şəffaf və mavi çalarlıdır. Mimarlıq abidələri isə göz oxşayır. 400 illik Osmanlı dönəmində Türk mimarlığı Montenegro'ya böyük gözəlliklər bəxş edib. Hələ də turistlər buraya Osmanlı abidələrinin gözəlliklərindən zövq almaq üçün gəldiklərini söyləyirlər. Montenegrolular isə turist axınlarını nəzərdə tutaraq hələ də türklərə təşəkkür etməyi unutmurlar. Stat, biz 400 il sonra da Osmanlı'nın çörəyini yeyirik. Bu gözəlliklər olmasa, turistlər biz tərəflərə üst tutmazdı. Burada yerli xalq üçün orta və ali təhsil məktəbləri pulsuzdur. Montenegrolular əsasən uzun boyludurlar. Ona görə də burada futboldan daha çox basketbol populyardır.